dostlar, değerli qonaqlar. Hər birinizi Kitab Evimaz mağazalar şöbəkəsi adından salamlayırıq. Xüsusilə də Çingiz bəyi salamlayırıq. Təşəkkürümüzü bildiririk. Həm marketimiz adından, həm rəhbərlik adından dəvətimizi qəbul edib gəldiniz. Marketimiz artıq 4-cü aydır ki, fəaliyyət göstərir və hər həftə demək olar ki, daimi bizim təqdimatlarımız olur. Və xüsusilə də biz oxucularımızı nəzərə alırıq. Onların istəyinlə təqdimatları həyata keçirməyə çalışırıq. Bu təqdimat xüsusilə oxucuların istəyinlə olan bir təqdimatdır. Artıq deyərdim ki, 2 aydır ki, oxucularımız Çingiz Abdullayevin burada təqdimatının keçməsini istəyirlər. Və Çingiz müəllim çox sağ olsun ki, istəyimizi nəzərə aldı və bugünkü təqdimatı həyata keçirməkdə bizə kömək edib göstərdi. Sizə xüsusi təşəkkürümü bildirirəm. AYB.az saytına xüsusi təşəkkürümüzü bildirir ki, bizə dəstəyini göstərdi. Və mən təqdimata başlamağı istəyirəm, çünki Çingiz müəllimi çox yormaq istəmirik. Birbaşa imzaya keçərik. Daha sonra kimlərin sualı olsa, suallarını verərlər. Sizdən çox xahiş edirəm, əziz oxucular. Hər dəfə bizdə fərqli olur imza mərasimi. İmza esin ətrafından düzülür. Hər kəs bir-bir imzasını verəcək ki, hər kəsə rahatlıq olsun. Çox xahiş edirik, sıraya düzülərsiniz esin ətrafından.
ruhunuzu fidalandıran benden insanım. Rüten miyim? Ben okucuyum, ben yazıcı diyorum. Yok, lazım diyor bana mikrofon, sesim beni, Kürt'üm. Ben okucuyum, ben birinci növbede hemşe uşağılığından kitap sevmişim. Deyirəm, 1000 ilim olsa, 500 il xayiş eləyərdim, mənə kitabxanada bağlasınlar. 500 ili də gedib dünyanı görərdim. Ona görə ki, bu, inandırım sizinki kitabları ən ağılsız adamlar yazmayıblar. Görünür, əgər biz Gomer'i, Dantan'ı, Balzac'ı min illər oxuyuruq indi Gomer'lə Dantan'ı. Görünür, çox da axmaq olmayıblar, ağıllı adam olublar ki, min ildir onları oxuyurlar, indi də oxuyurlar. Ona görə təbii ki, kitabdan, sizi kimi, çox sağ olun. Buyuruz. Buyuruz, görürəm. Yazınızda demək, əsərlərinizdə nə vaxtsa bundan bəhs etmişsiniz, ya da bəhs etmək kişiniz var? İlk məhəbbət məktəbdə olurdu, təbii, məktəbdə yadımdadır, yadımdadır, amma bax, indi danışsam, ürəyim ağrıyacaq. Bilirsiniz, bu çox gözəl bir qız idi, mən 8-ci sinifdə oxuyurdum, o da təbii, bizi ilə bir sinifdə və belə oldu ki, sonra o ərə getdi və səhərdən keçiblər, şəyə gediblər, Volqoqradda. Və təzəlikcə adına klasik saytı var, təzəlikcə mən baxdım, onu gördüm, vay vay vay, görməsəydim yaxşı olardı, təbii məni nə yarı, mən fikirləşirəm, bəlkə o da məni görüb, indi mənə yaxşı saçım var idi, indi mənə baxır, fikirləşir ki, gör nə vittədir, amma adamın öləyi sındırır, baxanda fikirləşəndə ki, təbii 30, neçə, 37 il, 38 il keçib, adama çox təsir edir, ona görə təbii hər... Oğlan məktəbdə oxuyanda hansısa qıza vurulur, belədir. Buyuruz. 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 Təsir yazıçılardan müasir yazıçılardan hansı ölkədən? Bizdən. Azərbaycanda. Sizə deyim, mən Natiq Rasulzadəni həmişə oxumuşam. Mən deyəndə adamlar gülürlər, insanlar inanmırlar, o məndən 10 yaş böyükdür və mən tələbə olanda, indi maşallah onun saçı daha çoxdur, neyinki mənim, amma 10-65 yaşı var və mən uşaqlığında doğrudan da tələbə olanda çox sevirdim onun əsərləri. Məhməd Said Ordubadını sevirdim, əgər Azərbaycanlıları soruşsunuz. Bugünkü yazıçılardan Elçin Hüseyin Beyli xoşuma gəlir cavanlarda. İndi düzdür, o da 50-ni keçib, amma buna baxma, İlqar Fəhmi çox xoşuma gəlir, İlqar Fəhmi, buyurun. Buyurun. Sizi salamlayıram, uzun müddət sizinlə görüşünü arzulayır. Benim sizin bir əsərlərinizin prestijkarı kimi uzun müddət bu görüşü istəmişəm. Bugün özümü çox xoşbəxt sanıram. Çox sağ olun. Ona görə də sizə bir balaca sualım var ki, sizin əsərinizin əsas qəhrəmanı Drongo, bu sizin öz fikrinizin, duyğularınızın məhsuludur, yoxsa elə bir şəxs var mı həyatda? Yox, təbii ki, belə konkret şəxs yoxdur, amma təbii ki, yazıcı yazanda o neyse fikirləşib daha gözəl qəhrəman istəyir eləsin. Lev Tolstoy yazanda Vayna Emiri, Pierre Bizuhov'dan Bankonski ikisi de özüdür. Ona göre ki bunu çok adam bilir. Tolstoy'un anası Volkonski olur, Knyaginya Volkonski. Ve iki bu kahramanı yazanda özünü tesevvür edir. Menden çok fazla soruşurlar, siz Drongan'ı görmüşsünüz, deyirəm her gün görürüm. Harada, güzgide. Deyir, yok da deyir, yani tabi yazıcı kahramanı yazanda özünden yaxşı eləyir, özünden ağıllı eləyir, özünden təmkinli eləyir. Bir o bir tərəfdən də bax mən danışmışam onun dəfələrlə qızım oxuyub mənim kitablarımı cavan kiçik olanda gəlib mənim yanıma ki papa bu qəhrəman çox sənə oxşayır. Səni kimi danışır, səni kimi geyinir, səni kimi boydadır, səni kimi zarafat eləyir, səni kimi faringit. Və sən kimdən yazmısan? Deyirəm başa düşmürsən. Deyir başa düşürəm, başa düşürəm. Papa axı sən belə ağıllı deyirsən onun kimi. O çox ağıllıdır. Mən başladım başa salmağa ki onun papasıyam. Ondan da ağıllı olmalıyam. Amma təbii ki, qəhrəmanlar belədir ki, əgər xoşlarına gəlirsə, Kanan da öyləmişə deyirdi ki, Sherlock Holmes daha çox xoşuna gəlir, neyinki mən özüm. George Simenon hər dəfə deyirdi ki, Komissar Megre daha çox xoşuna gəlir, neyinki mən özüm. Yulian Simeonov mən şəxsən tanıyırdım, o həmişə deyirdi ki, mənim Stirlitz qəhrəmanım daha çox, asomino bu Tixonov oynayandan sonra daha çox xoş deyirlər, neyinki Yulian Simeonov özünü.
Bilirsiniz, mən birinci mənim 9 kinom çekilir. Birinci kinonu çekilende orada Ivor Kalniç oynayırdı. Biz Bakı'da 3 dəfə ona mehmanxana değişirdik. Ona göre ki, akşamlar mümkün deyirdi. Ne kadar kızlar gelirdi, orada növbeyle dururdu ki, onunla tanış olsun. Mən Moskvada özüm görmüşüm ki, onu görende huşunu yitirirler. Bak, böyle ona vururdular bu aktörü. Yani böyledir, tabii bu böyle. Tabii, bana böyle gel ki, Okan, bağışlayınız için. Buyurun. Bu eserin kahramanı, öyle bilmem, ben öz hem yerliyim de. Evet, tabii, hem yerliyimizin, ben onu yazıram, Azerbaycanlıdır tabii. Ama ben size diyeyim, kim ne danışsa, kahramanlardan, aktörlardan, kimi nece sevirler, ben görmüşüm bir Azerbaycanlını, nece onu sevirdiler ve ondan dünyada hiç kes bana, hiç kes izah edebilmez ki bundan çok sevgi olabilir. Ona göre ki o plekanla kalkanda gelip kızlar o plekanı öpürdüler. Öz gözümden görmüşüm. Onun da adı Müslüm Magomayev idi. Bundan sonra kim danışsa yalan danışacak. Evet, buyurun. Buyurun. Ne sualımız var? Mən sual edersin. Vereceğim sual biraz Avrupa'ya uygun değil. Tesimiz olacak. Ölümümüzü necə təsəvvür edirsiniz? Son sözlerimiz olan. İsteyirəm çok yaşayayım. Bilmirəm. Eğer ahirici sözler olacak, bilirsiniz çok vaxt soruşurlar ki Allah'ı görsün, böyle sual var. Sen birinci sözün ne ol? Yani tabii ya, eğer bu dünyadan gelirsen birinci sözün ne ol? Ben hemen onu fikirleşmişim ve tamamen ben size kalbden diyeyim ki ben çok sağ ol diyerdim Allah'a. Yalnız çok sağ ol. Hiç ne ister. İndi de eğer soruşsuz ki Allah'tan bir şey isteyirsen yalnız can sağlığı ve yani can sağlığı benim etrafımda olan insanlara ve çok sağ ol diyebilirdim. Daha hiç ne demezdim. Ve belki de öğlende diyerim çok sağ ol ki bu hayat böyle oldu. Buyurun. Sağ ol, buyurun. Bilirsiniz ki bütün yazıcılara çok kızlar sevirler. Evet. Bak sizi oğlanlar daha çok sevirler. Çok sağ ol. Yok. Bilirsiniz ben de baba benim katı ben burada diyanım. Yok ben size diyeyim tahminen 100 gelen adamdan 80-85'i kız olur. İnandırım sizi ki bak onlar her gün en azı yazıcılar var 5-6-10 nefer adam gelir, onların ekseriyeti kızlar, kadınlar olur. Ben de fikirleşirdim ki bu janrı umumiyetçe oğlanlar sevmelidirler ama yok, ahır vaxtlar neyse böyle değişip kızlar daha çok okuyorlar. Bilmiyorum niye göre. Buyurun. Bir dakika, ben değil de, ama kızları sevirem, oğlanları sevmirem. Gayet sevirem. Bunu geri dediğiniz. Gerçi sevmirem. Evet. Günümüzün genç dedektif yazıcıları var. Evet. Üç büyük hanımefendi, Elhan Yatlı. Siz bunların eserlerini tanışsınız. Bəli, tanıyıram, kömək deyirəm, mən təbii yazıçılar çoğun qədibiyəm və kömək deyirəm, bəzi cavanlara kömək elə. Bax, mən indi dedim, çox istedadlı bizim cavan şairimiz var, İlqar Fəxri. Maraqlıdır ki, o çox istedadlı şairdir. Amma bir dedektiv yazıb, Köroğlu ilə bağlı. Və mənə gələndə, mən onu okuyandı, mən onu çox beğendim. Belə var, bizdə belə yazıçılar var. Sizə deyim, bilirsiniz, bir mesele var ki, bizim yazıcılarımız ekseriyeti dünya seviyesine çıkabilmir. Ben defalarla demişim, indi de. Ona göre yok ki, vallahi ona göre yok ki ben Rusça yazarım. Eğer biz istedik ki bizi dünyada tanısınlar, tabii internet vasıtasıyla. İndi hamısı Azerbaycan dilini dünyada bilmirler. Ben istedim ki hamısı bilsinler ama bilmirler, okuyabilmirler. Eğer ben istedim ki beni okusunlar, en azı 2-3-4 dile öz eserlerimi tercüme edip internette. Hiç olmasa böyle. Ve bazı diller var ki, Azerbaycan'da, Bakı'da xüsusilə bunu yaxşı bilir. Var rus dilini bilirlər, tərcümələr də. İndi ingilis dilini, bəlkə mən soruşsam, bəlkə ən azı bir 10-15 adam indi əlini qaldırar ki, ingilis dilini də bilir. Ona görə bu baxımdan nə qədər tərcümə olunsa, o qədər dünyada sizi çox oxuyacaq. Amma öbür tərəfi də var. Bax, mənim Çin dilində kitabım çıxıb. 1,5 milyard Çində adam yaşayır. Amma bu heç kəsə maraqsızdır. Yəni, Hindi dili var, çıxmayıb hələ mənim kitabım. 1 milyard adam var, o da maraqsızdır.
Türkiye'de çıkıp ne indi getirmiş, ne kadar kitap. Orhan Pamuk şahsa mene deyirdi, çıkanda Türkiye'de mene deyir, hiç kis tanımırdı. Bakmayarak ki 70 milyonluk Türk halkı var, Azerbaycan'da okuyorlar, Almanya'da 5 milyon Türk var, Gagauzlar, Tatarlar, hiç kese Arap dili var, Kur'an yazılı bu dilde, yarım milyar Arap var, hiç kesi maralandırmıyor. 5 dil var dünyada, eğer yazıcı bu dillerde seslenirse 200'den çok dil var. Ama 5 dilde seslenirse onu bütün dünya tanıyır. Bu 5 dile tercüme olunmayıpsa hiç kes onu. O birisi bütün dillerde tercüme olunsa da 5 dil. İngiliz 1. İspan 2. Fransız 3. Rus 4. ve Alman 5. O birisi diller ben böyük hürmetle yanaşıram o biri dillere. Ben özümü 29 dile tercüme edeyimler. Ama gene diyorum esas diller var ki İngiliz dilinde olan da tabii bütün dünya okuyor. Şimdi böyle ülke yoktur ki orada İngiliz dilini bilmesinler. Ya İspan dilini şimdi biraz gülmeli de çıksa ama ikinci dil dünyada şimdi İspan dilidir. Ve tabii ki ya da Rus dilini. Bu yalnız Rusya ile bağlı değil. İnanırım sizi ki çoklu respublikalarda, Ukrayna'da, Kazakistan'da, Belarusya'da, Amerika'da, İsrail'de, Latvia'da ekseriyeti Rusça danışır. Bakın bizim yazıcılar falan gurultayı olmuştu. Bütün dünyadan konağlar gelmişti. İsrail'den, Kanada'dan, Amerika'dan. Biz baktık ki hiç tercümeci bize cemi iki tercümeci lazımdı Rus ve İngiliz dilinde. Ona göre ki böyle insan yok idi ki hiç olmasa bu yani tabii ki ekseriyeti Azerbaycan dilini bilmiyordu da tabii. Ama hiç olmasa bu iki dilden birini hamsı bilirdi. Böyle adam yok idi zalda. Türkler de olsa Türkler indi tabii Azerbaycan dilini yakışı bilirdi. Ama eğer biz istiyorduk tercüme edeyek ki bizi başa düşsünler bu iki dil bizim için maralıydı ve bu dillerden istifade edeyim biz tercüme edirdik ve bizi de başa düşürdüler. Ona göre bu bakımdan tabii bu 5 dilde yazıcı seslenmelidir. Buyurun, buyurun. Sağlamıyorum sizi. Görbeğe çok şadım. Çok heyecanlıyım. Sevgiden ileri geldim. Çok hadsiz. İki sorum var. Buyurun. Birinci sorum oldu ki müsaadenizin birinde demişsiniz ki ölüm metafizikdir ve ahirete cennet cehennem inanmışsınız. Benim özüme maraqlıdır şəxsən. Ki eğer yaxşılıq edən insanlar mükafatını, pislik edən insanlar cəzasını harada tapacak? Birinci sağlamadı. İkinci sağlamadı ki, Çingiz Abdullayev hansı mətbəxi sevdir? Mətbəxtan danışım. Mənim anam Bakılıdır. Ona görə təbii ki, mən ən çox sevdiyim Bakı Koreyləridir. Bakımda da görürsünüz, düzdür, arıqlayıram ama buna bakmayarak kitap düşbərə. Mən dünyada, inandırım sizi ki, dünyada 10 ən gözəl restoran var, onların 8-ində olmuşam. Daha Turancan var Paris'te, orada xüsusi qramıdır, 400 il xüsusi qramıdır, orada da olmuşam. Ama buna bakmayarak bu, mən milletçilerde hoşum gelmir, həmişə demişim deyicəyiz de, onlar axmaq adamdırlar milletçiler, milleti biabr edirlər. Ama mətbəxtdə mən milletçiyim, deyin ki milletçiyim, hələ yerliçiyim de. Mən Bakı Koreyləri çoxsa, bu biri, ikinci sual. Birinci sual demişim ki, mən əgər cəhənnəm və cənnət vardırsa, mən çox istəyirəm cəhənnəmə düşüm. Ona görə ki, kampaniya orada çox gözəl olur. Amma cənnətdə nədir? Düşmüsən orada maraqsızdır, çox var. Mən istəyirəm, inanın ki, o dünya olmalıdır və neysə olmalıdır orada. Amma mən buna tam axıracan inana bilmərəm. Ona görə ki, mən başa düşürüm metafizikadan ki, milyon illər mən olmamışam. Niyə görə bundan sonra mən milyon illər birinci. İkinci, əgər Allah vardırsa, onun bizə yazığı gəlməlidir. O heç vaxt bizə imkan verməməlidir ki, biz yaşayaq ölümdən sonra. Niyə görə? Görürüz biz ölümdən sonra necə vəziyyətdə oluruq. Xəstə, yorulmuş, heç kis cavan belə sevinə-sevinə o dünyaya gelmir. Ya öldürürlər, ya ölür, ya xəstəlikdən sonra gedir, ya itirir qohumlarını, qoca olur. Biləsiniz, əgər Allah rəhimlidirsə, o bizə bu ikinci şansı verməməlidir. Üçüncü şey deyim, mən bunu dəfələrdim. Bəlkə belə ikinci müsülman Azərbaycanda yoxdur.
benim gibi. Tərifləmək üçün bu həqiqətən belədir, çox adam da bunu bilir. Mən Məkkədə də olmuşam, Mədinədə, Küfdə, Nəcəfdə, Kərbəlada, Məşqəddə və Ələqs müçətdə ki, orada heç kisi buraxmırdılar. Məndə müsülman pasportu idi, adım diplomatik pasportu. Məni Yahudilər də buraxırdı, Rusya danışırdı və Ərəblər də buraxırdı. Təbii ki, görürdülər müsülman pasportu. Orada da gedib dua eləmişəm. Biləsiniz, sən nə qədər çox inanmırsan Allaha, o qədər Allah səni subut edir ki, nə isə bu dünyada güc var. Yəni, nə isə əsas olmalıydı ki, insanlarda bu yaranıb deyirlər, duşa da deyir, bilirsiniz, vicdan, Kant deyirdi vicdan, vicdan hardan, necə olur, niyə görə vəhşilərdə vicdan olmur, niyə görə bizdə olur vicdan. Və bu baxımdan mən bilmirəm, bəlkə də cəhənnəm, cənnət yoxdur, amma nə isə olmalı, nə isə hansısa güc olmalı. Siz soruşursunuz, yaxşı adam arı düşməlidir, pis adam arı düşməlidir. Bilirsiniz, çox maraqlı, biz anarla çox vaxt spor eləyirik. Anar həmişə mənə bir misal gətirir, deyir ki, Allahın yanına gəlir qonşu, hər dəfə gəlir, deyir ki, biz mən ona yaxşılıq eləyirəm, o mənə pislik. Allah ona deyir ki, gəl də yaxşılıq elə, gəl də eləyir, gəl də eləyir. Axırda gəlir, deyir, ay Allah, axı mən yorulmuşam buna yaxşı, o mənə pislik. Allah da buna deyir, niyə görə o yorulmur pislikdən, sən yaxşılıqdan. Mən onu ilə, deyir, pisliyə yaxşılıq elə, mən onu ilə tam razı ola bilmərəm. Konfutsi vaxtı ilə deyirdi, heç vaxt pisliyə yaxşılıq eləmək ilə. Əgər sən pisliyə yaxşılığına qiymət versin, onda yaxşılığa sən nə qiymət verəcəksən? Bunu Konfutsi deyir. Və ona görə deyirdi, mən də tərcüm edeyim təbii, yaxşılığa yaxşılıq elə, amma pisliyə ədalətlə elə, spravedlivosti. Bunu deyir. Və Borkiz də çox gözəl deyib, mən dəfələrlə bunu demişəm. Borkiz deyib, əgər insan bir əzcə Allaha inanırsa, bir əz, bir faiz. Siz inanmalısınız ki, hər şeyi Allah qurur. Əgər siz Allaha inanır, heç inanmıyız. Amma bir faiz əgər inanırsınızsa, Allah hər şeyi yaradıb. Onda iblisi də Allah yaradıb. Və niyə görə, Borkiz soruşur, niyə görə, axı iblisiz nə yaxşı yaşayardıq biz? Və özü də cavab verir. Allah qəsdən iblisi yaradıb ki, bizim seçimimiz olsun. Kimi biz seçirik? Allahı deyirlər, hər gün, hər insan özündən asılı olmayaraq 4-5 dəfə yalan danışır. Ona görə, gəl üst seçək kimin tərəfində. Mənim bir kitabım var, indi qol da çəkmişdim, imza da atmışdım. Orada adı belədir, Allah tərəfində. Yəni, insanların özündən asılıdır. Sən kimi seçirsən? Allahı ya iblisi? Seçmə gidən. Ona görə gözləmək ki, sənə orada neysə olacaq, gözlə. Burada yaşa gidən, burada ədalətli yaşa gidən, burada insan kimi yaşa gidən. Axı, hamısı bilirlər ki, uşağı vurmaq olmaz. Niyə görə sən bu uşağı vurur? Sən bilirsən ki, bu Allahsız işdir. Hamısı bilirlər ki, qadına hörmət, anıya, atıya. Mən bilmirdim ki, təsəllincə bilmişəm idi Məkkədə olanda. Birinci, ən pis, ən belə cəhənnəmə düşənlər insanlar, atıya, anıya hörmət eləməyən insanlar. Birinci elə onlardan başlayır. Mən onu doğrudan başa düşürdüm ki, yoxsa amma bilmirdim ki, ən böyük faciəvi insanlar odur ki, atasına, anasına ölmək. Yəni, ax, sən bunu bilirsən, elə ginəndə, elə gin, adam ol ginəndə. Əgər olmursansa, təbii Allah nə eləsin, iblis nə eləsin, sənin özündən nasıl? Sən özün seçirsən bu iblisi. Ona görə mən inanmıram ki, orada neysə olacaq. Mən inanırım ki, burada, bugün olacaq, bilirsiniz. Və hər şey inandırım sizi ki, da mən sizdən yaşlıyam. Hər şey gecdir, hər şey öz əvəzsin, yerini tutur. Belə olmur ki, sən yaxşılıq eləyəsən, sənə bütün insanlar pislik eləsən, ya da sən pislik eləyəsən, hamısı səni qabul edir. Bu belə olmur. Gecdir, sən bu dünyada öz cazovu alırsan. Mən çox qorxuram, Bibliyada yazılıb ki, sən özün də cəza almazsan, sənin uşaqların cəza alacaq, sənin nəvələrin cəza. Və çox vaxt görürsən ki, doğrudan da belə olur ki, nəvələri də cəza alır. Ona görə bu baxımdan insan Allahı seçməlidir. Buyuruz, buyuruz. Müsahibələrinizin birində siz demişdiniz ki, sizin bir kitabınız var, Eranın əvvəlində suiqəs. Bəli. Siz o kitabı 11 ilə yazmışsınız və onun kendi hissəsi üzərində 12 ildə çalışırsınız. Nə zaman onu? 14 ildir də çalışıram. Birisi bu çox çətindir, ona görə Azərbaycan dilinə onu tərcümə ediblər. Orada görmüşdüm mənim təbəssüm xanımda oturub mənim tərcümə edib. Amma çox çətindir ona görə ki, biri var, mən yazım necə, bax biz burada oturmuşuq,
yazmalıyım, necə giyinmişsiniz, nələr soruşursunuz, hansı Allah'a inanırsınız, hansına inanmırsınız, necə biz danışırıq. İkinci dəfə tarixi roman yazanda bu çox çətindir. Mən yazmalıyım hansı giyindədir, necə danışırlar, neyi giyirlər, necə oturublar, oturmurdular, uzanırdılar. Yəni bu baxımdan bu çox çətindir. Ona görə təbii ki, mən 11, mən ümumiyyətcə bir ildən çox, bir ildən yox, 2-3 aya bir kitab yaza bilirəm. Amma bu kitabı 11 il yazmışam və ikinci kitabı 14 ildir də çalışıram. İnanıram ki, 1-2 ilə mən onu qutaracağım. Çox sağ olun. Gəlin, kimin sorusu? Buyurun. Bir də müsahibələrinizin birində demişdiniz ki, bir əsəriniz olacaq, hansında ki, dünyanın sonunu təsəvvür edəcəksiniz. 30 il müddəti qalıb və heç bir xilas yolu yoxdur. Belə bir əsəriniz olmalı idi. Bilirsiniz, mən bunu, hə, mən bunu çox fikirləşir, mən də oradan istəyirəm, bu mənə maraqlıdır. Amma əslində, axı, biz hamımız bilirik, bu vəziyyət, bax, bugün indi hal-hazırda buradadır. Bunu uydurmaq, bax, buradadır. Hamımız burada duran insanlar, siz başa düşürsünüz ki, bu dünyadan gedəcəksiniz. Allah eləsin, 30 ildən sonra özümə də deyirəm, biraz çox olsun. Amma heç kəs qalmayacaq, inandırım sizi, bax, mən indi bugün inandırırım, heç kəs budur. Biz bunu başa düşürük, amma biz bunu fikirləşmək istəmirik. Biz belə yaşayırıq ki, hələ bir biz əbədi yaşamayacaq. Əgər biz bunu, bəlkə yazıçılıq ona görə, yazıçılıq, rəssamlıq, bəstəkarlıq ona görədir ki, daha yaxşı biz hiss eləyirik ki, biz gedəcəyik, biz qalmayacaq və biz istəyirik ki, neysə qalsın. Bilirsiniz, mən bunu iki kitabımda yazmışam, indi də demək istəyirəm. Ən çox ölümdən qorxmayan insanlar analardır. Niyə görə? Ona görə ki, o qadınlar kimin uşaqları var, onlar neysə belə bir sir bilirlər, mən heç vaxt o siri bilməyəcək və kişilər heç kəs o siri bilməyəcək. O dünya gətirir bu dünyaya və başa düşür ki, ölümdən də vacib şeylər var. İki şey var ki, ölümdən də vacibdir. Hər ana bunu başa düşür. İndi kimin uşaqları var, bax, xahiş eləsən bir eksperiment, hamımız güləcəksiniz. Kimin telefonda əgər uşaqları vardırsa, kimin telefonda uşağı yoxdur? Heç birimiz də əlimizi qaldıra bilməz. Hər ananın telefonda şəkili var, uşaqların şəkili. Bəli, bu ananı soruşuruz. Hər an, belə ana yoxdur ki, şəkili olmasın telefonda. Yəni, analar hiss eləyir ki, daha neysə vacib var, ölümdən də vacib var. Ölümdən də qorxmur ki, onun uşağı var, onun üçün daha vacibdir bu uşaq. Və iki şey də, mən onu dəfələrlə demişəm, pulu da çox var deyiblər. Mən Yurfakta istəmirdim deyim, hüquq fakültəsində çıxır, mənim doğma fakültəsində çıxış eləndə bir Cavan da diyor, 35-40 yaşında kişi mənə dedi ki, çünki mən bu yazılar hamısı demagogiyadır, yalandır. Xahiş eləyirik, bu cavanları anlatmıyoruz, hamısı yalandır. Hər şeydən üstün puldur. Pul olduğu, sənin ailən də yaxşı olacaq, uşaqların da yaxşı yaşayacaq, yaxşı da instituta girib, rüşvət verib girecəklər, yaxşı oxuyacaqlər, sahəyə də yaxşı, hər şey o. Pulun yoxdur, heç kəsə lazımdır. Dedim, sən deyirsən, pul hər şey deyil, hər şeydən üstün puldur. Hamısı demagog. Yalandan uşaqları alamıyoruz. Dedim, yaxşı, biz uşaqlarımız var, deyir, bəli, oğlum 10-cu sinifi qutarır, futbol oynayır, qızım da deyir, şey, rəssamdır, rəssam, ikinci kursdadır. Dedim, onda xahiş eləyirəm, məndən incimiyoruz. Siz indi hamısının yanında, hamının yanında dediniz ki, hər şeydən pul üstündür. Siz Allah'a inanırsınız, deyir, bəli, inanır. Deyirəm, birdən Allah sizi eşitsə, deyir, çox gözəl də işitsin, pul verər mənə. Deyirəm, yox, siz başa düşməyiniz, siz belə demədiniz axı. Siz dediniz, hər şeydən üstün puldur. Onda Allah sizə əvəzinə verib, böyük pul verəcək. Amma qızınızın gözlərini alacaq. Razısınız, qorxdu kişi, dediniz, siz nə danışırsınız? Deyirəm, axı, siz indi cəmatın yanında qışqıra-qışqıra dediniz ki, mən demagogam, mən ya düz demirəm, pul hər şey. Görürsünüz, hər şeydən sizin oğlunuzun ayaqlarını Allah alsa, amma sizə 10 milyon pul versə, razı olarsınız, deyir, siz nə danışırsınız, dəli olmuşsunuz, deyirəm, yox, siz dəli olmuşsunuz. Siz deyəndə birdən Allah sizi eşidər, qorxmursunuz, siz qorxmursunuz, mən bunu demirəm. Mən bilirəm ki, hər şeydə çox lazımdır pul, bu mənim kitabımdadır, bağışlayırsınız, citat edirəm. Dengi talonu na jizin. Но не могут быть талонами на счастье. Sən deyəndə ki, hər şeydən üstün puldur, onda sənin uşağını alıb sənə pul verəcək. Razı olarsan, təbii ki, heç kəsə. Ona görə, bax, bu ölüm və pul. Balzac demişdi ki, dedektivdə ümumiyyətcə hər insanı iki şey maraqlandırır. Yalnız ölüm və pul. Pul və ölüm. İndi bəlkə də Balzac düz deyil, amma görün, deyil, məhəbbət də sonra, ondan sonra gəlir.
Ölüm var bu, biz bunu hissediyoruz. Belki de ona göre. Ona göre bir taraftan ben kıskanırım o kadınların ki uşakları var. Ona göre ki onlar böyle bir sir bilir, Allah siridir bu. Bunlar dünya getiripler ve bunlar ona göre belki de bizden biraz az ölümden korkurlar. Ona göre ki hissediyorlar ki böyle de olmalı. Bana İslandiya'da deyirler, sonra ben bilmişim ki Azerbaycan'da da bu söz var. İslandiya'da deyirler ki sen ölende kılınçla ölginen ama en büyük arzu ondan ibarettir ki ölende uşağlarım seni kabre aparsınlar. Ben dedim bu ne arzudur? Azerbaycan'da da deyirler var uşağlarım çiğninde gidesen. Bu da indi başa düşürüm ki bundan büyük arzu yoktur. En büyük arzu her ana için her ata için bu en büyük arzu. Bu da oradan beledir. Yani lüboy anadan atadan soruşuz bu bele de olmalıdır. Olmayan da vaci olur. Çok yakın iş yapıyorsunuz. Yani yazılar, kağıtlarla gündemde birçok kaygılarınız var. İşte olmalısınız. Benim için çok meraklı. Siz gelip eserler yakın ki kampüye yazarsınız. O bilgisayara yazdığınız zaman kaçansa karkı işinden bağlı bir fikirler oraya yazdığınız olur ki ahırda bakarsın ki ben ne yazarım? Bozuk tezinden başlayalım. Yok olmuyor. Ben özüm de başa düşmem necə ama yazarım. Benim aslında 17 vazifem var. 17. Bir saysam 17 vazifem var. Ama buna bakmayarak tabii yok. Yazanda hiç neye fikirleşme. Orada yaşayırım. Buyuruz. Buyuruz. İçeren karmaşalar falan var. Orada da insanlara geçmişe bir özlemi var. Sizin dilinizde bir özlem. Yani orada hakikaten de etik değerlerden, ahlaki değerlerden, yozlaşmadan falan bahsediyorsunuz. Ben orada düşünüyorum ki o siz Sovyetlerin eski bütünlüğüne bir özlem diyorsunuz ve onun yaratmış olduğu bir etik düzen var. Yani o karmaşa, kaos yıllarına nazaran bakıldığında sakma yani Sovyetlere bir özlem var. Yani o aşağı yukarı 15 Cumhuriyet'in bir arada yaşamasının vermiş olduğu ortak yaşam. Ben size diyeyim, biliniz bunu çok adam değil, bu hissiyat kitaplarımda hissediyorlar. Ben size diyeyim, ben onu demişim bir de tekrar edeyim. 1917 yılda bu SSR mekanında bize de hamımıza, 15 yıldır Respublik, bize dediler ki Allah yoktur. Ve biz 70 yıl edebiyat olup bizde ama Allahsız yaşadık 70 yıl. 91. yılda SSR dağılandı, bize dediler ki vicdan lazım değil. Biz başladık yavaş yavaş Allahsız ve vicdansız yaşama. Ahırıncı 5-6 yılda bize deyirler ki layıkat, namus da lazımdır. Bak böyle de yaşayırız. Hara gideceğiz bilmirəm. Ama inandırım sizi ki 91. yılda hiç olmasa insanlar utanırdı. Sen icra hakimiyeye girende sen bilirdin ki orada 5 oğru oturupsa hiç olmasa 2 namuslu adam var. Onlar seni kabul edip kulağa asacak. İndiyse girende ben hemen o puldan da sen bilirsen ki hamsı vicdansız olan hamsı fikirleşirler yalnız pulu çok teessürler olsun ki beledir ve tabii ki umumiyetçe cemiyet böyle olmamalıdır. Umumiyetçe cemiyette Allahsız, vicdansız, layıketsiz olan da cemiyet hiç yer gidebilmir. Biz uşağları öğrendirik ki her şeyden üstün puldur. Allah yine nobrları, kitap okuma yine, hiç kese lazım değil. Yegane ciltli kitap magazini olup, yani Neftçiler Prospekt'te siz bilmiyorsunuz, siz nispeten ben de o vakit cavan edin. Ama kim indi meninle yaşa atadan anadan sonra, gelip orada geceler kalırdılar küçede ki seher kitaba yazsınlar. Sonra elibler orada kalgutka satırdılar ve berberhana. Ben tabii kalgutka giymirim ve berberhana da görürsünüz benim başımda bana lazımdı. Ama yakşı olsun. Sonra onda da bağladılar, Salvatore Ferragamo magazinde var. O da olsun, ben demirəm olmasın. Ama biz halka müracaat eləmişik bunu yine. Ki ahmak kalırız. Lazımdır. Hiç vaxt Azerbaycan'dan ciltlik çıkmıyor. Bu nedir? Bu ne demektir? Ben 25 yıl bundan önce bir söz demişim. Onu tez hamısı tekrar edirlər. O benim sözlerimdir. Azerbaycan milleti yegane millettir ki müəllimlere pul verir, uşağları öğretmesin. 5 yaz yine koy akmak kalsın. Lazımdır öğretmek yine. 5 yaz. Ben istemiyorum öğretmek yine. Her yerde pul verirler ki öğret. Öğret. Biz pul veririz 5 yaz öğretme. Koy akmak kalsın. Aynı da şey. Ona göre bu nostalji hissiyatı. Ben fikirleşirim ki neyse değişmelidir. İnsanlar neyin ki? İnsanlar hiç olmasa Allah'a,
şey, namusa, diriyete inanmalıdır. Hiç de inanmayan da bu cemiyet kalabilmez. Şimdi normalde Azerbaycan coğrafyası İmamettin Nesimi gibi düşünürleri çıkarmış, Huzuri'yi çıkarmış, Şah İsmail Hatayi'yi çıkarmış. Ondan sonra burada Mazdekizm, Hürremilik, Babeklik, bütün bu inançlar daha Avrupa demokrasiyi yaşamadan önce burada bir kültürel zenginlik vardı. Bu inançların içerisinde bence yani o vicdan dediğiniz insanlar belki sonradan tek tanrılı dinler çıktı ama ondan öncesinde bu topraklar çok verimli topraklar. O yüzden de sizin kitaplarda ben o şeyi hissediyorum yani. Sizin de bak şairlerimizden tabii bak böyle şair olup bizden Nesimi kimi şair derisini de çıkardılar öz mövgeyden dönmeyip. Ya Gence'de kim olup Nizami Gencevi'nin kabri var. Ben onu her yerde diyorum. Min ilde görürüz ne kadar orada padişah olup, birinci katip olup, icra hakimi olup, ne kadar orada Çingiz Han'ın destesi geçip, Teymur Leng'ün destesi. Hiç kesin izi tozu kabri kalmayıp. Ama kasıb olan şairin qəbri Nizami indi də gedib başa girir. Ya da mən Kərbəlada olmuşam, indi Azərbaycanlılar təbii əksəriyyəti şiədirlər də. Mən orada olmuşam İmam Hüseyin və İmam Əli meçetində. 1500 ildə nə qədər padişahlar olub, sultanlar olub, Qarun Əl Rəşid olub, Saddam Hüseyin də qutarıbdı, indi də var. Heç kəsi gəlib İmam Hüseyinin meçetində dəfnə icazə də verməyiblər. Yegane adam Muhammed Füzuli. 1500, 1000 ilden sonra, 1000 ilden sonra İmam Hüseyin'i getire getirene 1000 ilden getirip o şairi orada koyuyorlar. Ben de demek istemiyorum ama görünür şair padişahtan da büyük insandır, sultandan da büyük insandır. Her insan. Ona göre ki Muhammed Füzuli demişti, beni böyle defnediyoruz ki İmam Hüseyin'in kabrinin gölgesi gelip benim kabrime. Ben böyle de olurum.